Dünyanın baş xəbəri olan bugün Rusiyanın Suriyanın bombalaması barədə ilk hədəf Homs şəhəri olub. Rusiya artıq IŞİD hədəflərini vurmağa başladığını rəsmən təsdiqləyib. Aviazərbələr nəticəsində ilkin olaraq 15 nəfərin öldüyü, həyatını itirənlər arasında az yaşlı uşaqların olduğu da bildirilir. Rusiya məxsus qırıcılar bir neçə saat əvvəl üsyançıların olduğu məntəqələrə aviazərbələr indirib. Kadrlardan da görünür ki, bir müddətdir üsyançıların nəzarətində olan Homs şəhərində vəziyyət gərginləşib. Artıq Rusiyanın Müdafiə Nazirliyi Suriyada üsyançıların mövqelərinə ilk aviazərbələr indirdiklərini təsdiqləyib. Aviazərbələrə məruz qalan bölgə Prezident Bəşər Əsədin Suriyanın qərb hissəsində nəzarəti bərpa etməsi üçün vacib strateji əhəmiyyət kəsb edir. Buna baxmayaraq Rusiyanın Müdafiə Nazirliyi əməliyyatlar zamanı məhz IŞİD silahlılarının hədəfə alındığını bildirib. Əməliyyatlara Rusiya Federasiyası Şurası qoşunların ölkə xaricində istifadə olunmasını icazə verən qanun layihəsini təsdiq etdikdən və Rusiya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının iclasını keçirdikdən sonra başlanılıb. Bir müddət əvvəl Rusiya Parlamenti Hərbi Qüvvələrin Suriyada üsyançılara qarşı əməliyyatlar keçirməsinə səlahiyyət verən qanun layihəsini səs verməyə çıxarmış, qanun vericilərin əksəriyyəti layihənin lehinə səs vermişdilər. Verilən məlumata görə layihəni Rusiya Prezidenti Vladimir Putin Parlamentin Yuxarı Palatasına təklif etmişdi. Millət vəkilləri layihəyə 162 səslə, yəni yekdilliklə səs veriblər. Rusiya Prezidenti Administrasiyasının rəhbəri Sergey Ivanov layihənin Bəşər Əsədin hərbi yardımla əlaqədar Vladimir Putinə müraciətindən sonra təklif olunduğunu məlumat verib. Qanun layihəsi Rusiya ordusunun Suriyadakı əməliyyatlarda iştirak etməsini nəzərdə tutur. Əməliyyatlarda yalnız Rusiyanın aviasiyası iştirak edəcək, quru qoşunlarının Suriyaya yerdirilməsi isə hələ ki nəzərdə tutulmayıb.